Bu il məhsul azdır. Deməli, 2 qat artıq vergi ödəməlisiniz. Planlar çoxdur. Amma onun planından yoxdur. Çünki amansız və kələybazdır. Kərbəlaz kraliçəyə vurulur. Tərpənməyin. Etməyəcəyi heç nə yoxdur. Siz namuslu qadının adını ləkələdiniz. Siz vəzifənizdən azad edilirsiniz. Tanrılıq iddiası filmi. 11 avqust. Saat 8-də. Hə, danış görüm. Bizi ver. Yaman ağırdır.